Azərbaycanda Baxtel və Nar operatorlarının şəbəkələrində problem yaranıb. Münir TV-nin telekommunikasiya xidmətləri göstərən şirkətlərindən əldə etdiyi məlumata görə problemin aradan qaldırılması üçün işlər apardı. Baxtel şirkətindən verilən məlumata görə texniki nasazlıq əlaqədar xidmətlərin göstərilməsində məhdudiyyətlər yaranıb. Texniki heyət çətinliyin tez bir zamanda aradan qaldırılması üçün işlər görür. Yaranan çətinliyə görə dəyərli abunəçilərimizdən üzr istəyir və tez bir zamanda xidmətlərimizin bərpa olunacağını bildirdi. Abunəçilərimizə əlavə məlumat veriləcək. Nar şirkətindən verilən məlumata görə isə texniki çətinliklə əlaqədar şəbəkə xidmətlərində müvəqqəti fasilə yaranıb. Hazırda heyətimiz xidmətlərin ən qısa zaman ərzində bərpa edilməsi üçün çalışır. Yaranmış texniki çətinliyə görə abunəçilərimizdən üzr istəyirik.